İmam Hüseyin Aleyhisselam'ın əzasında iştirak edənlərin, İmam Hüseyin Aleyhisselam'ın əzasını qoruyub saxlayanların, müdafiə edənlərin və bu əzaya rövnəq və ziynət verənlərin özlərinin əmvatın ruhuna salavat zikrinə şəhəlləyəm. Seyyidimiz, Mevlamız, ağamız, sahibimiz, Allah'ın yer üzerinde sonuncu hücceti İmam Zaman ağamızın selametliğine ve tezliğine zuhur edip, dünyanı adaletle doldurmasından ötürü ağamıza layık bir salavat zikredir inşallah. Euzu billahi mineşşeytanirracim. بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير ناصر ومعين ثم الصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيب إله العالمين سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد بن عبد الله sallallahu aleyhi ve ala alihi tayyibin tahirin al-ma'sumin al-mazlumin ve la'natullah ala a'daihi mecma'in min al-an ila yawmi yawmiddin. Esselamu aleyke ya Eba Abdillah ve ala al-arvahi allati hallat bi finaik. عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار ولا جعله الله آخر العهد مني لزيارتكم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين عزيز إمام حسين عليه السلام من أزاسنا جم olanlar. Bu gecə Məhərrəm ayının 9-cu gecəsi. Bəhsimiz bu məqama çatıb ki, insan Allah və onun Rəsulunun sallallahu aleyhi və alihi və səlləmin qarşısında məsuliyyət daşıyandan sonra növbəti vəzifəsi insan zəmanə imamının qarşısında məsuliyyət daşıyır. Və bu gecə bəhsimiz budur. Çünki İmam Hüseyn əleyhissalamı Kərbəlasın və ona İmam Hüseyn əleyhissalamın öz dili ilə düsük Mən kana bazilən fina muhçətəh Mən kana fina bazilən muhçətəh fəlyərtəhil məna. O zaman ki İmam Hüseyin Aleyhisselam Məkkədən çıxırdı, bu sözü dedi. Buyurdu, Mən kana bazilən fina muhçətəh. Hər kəs istəyir ki, bizim üçün, yəni zamana imamı üçün, hər kəs istəyir ki, bizim üçün canım fəda eləsün, fəliyərtəhil məna, onda bizimlə gəlsün. Deməli, Zamana imamının qarşısında hər birimiz məsuliyyət daşıyırıq. Çünki odur Allahın yer üzərində hüccəti, odur Allahın yer üzərində rəhməti. Hədislərimizdə varid olub ki, və bina yənzilul mətar, bizə görə, yəni kime görə? Allahın yer üzərində hüccətinə görə, zamana imamına görə Allah Taala yağışı nazil eləyir, bərəkəti nazil eləyir. Allah Peyğəmbər və Ali Peyğəmbər, Muhammed və Ali Muhammedə xatir. Bütün varlıq aləmin xəlq eləyib, bütün varlıq aləmin yaradıb. Ona görə əgər biz xəlq olunmuşuqsa, yaranmışuqsa,
onlara xatir yaranmışıq. Ona görə onların bizim boynumuzda vəzifəsi var, haqqı var, hüququ var, məsuliyyət var boynumuzda. Ona görə mən mübarək hədislərimizdən istifadə eləyib bir neçə məsuliyyət, zamana imamının qarşısında məsuliyyətimizi sadalayacam inşallah. Və bu barədə mən heç söhbət eləməmişəm. Yəni, xüsusi bir xütbə olmuyor bu barədə. Söhbətin arasında işarə olub. Zamana imamın tanımaq nə deməkdir? Ona beyyət nə deməkdir? Ona itaat nə deməkdir? Olub bu barədə. Amma sırf bir söhbət eləyək, xalis bir söhbət eləyək ki, yalnız hər bir insanın, müsəlmanın zamana imamı qarşısında vəzifəsi və məsuliyyəti bu barədə söhbət eləməmişəm. Birinci dəfədir ona görə Allahdan kömək istəyirəm inşallah. Birincisi, əl-ixtimam li-firaqihi və li-məzlumiyyəti. Birinci vəzifəmiz odur ki, zamanın imamından ayrı düşdüyümüzə görə qəmlənək, kədərlənək, narahat olaq. Onların məzlumiyyətin öz məzlumiyyətimiz bilək. Onlara olan zülmü, bizə olan zülüm bilək. Birinci budur. İmam Sadiq əleyhissalam buyurur, Kafi kitabında nəql olunub bu hədis. İmam Sadiq əleyhissalam buyurur, Nəfəsul məhmum lənəl muxtəm li zulmina təsbih. Buyurur ki, bizim üçün bir insan ki kədərlənə, bizdən ayrı düşdüyünə görə, bizdən aralı olduğuna görə, bizi görmədiyinə görə, bizə yetişmədiyinə görə hər kəs qəmli ola və bizim məzlumiyyətimiz üçün kədərlənə onun kədəri və qəmi təsbihdir. Allah zikridir. Kədəri və qəmi. Bir var Allahu Əkbər deyəsən, La ilahə illallah deyəsən, Subhanallah deyəsən, Allah zikri eləyəsən, bir də var ki, Peyğəmbər və Ali Peyğəmbərin, xüsusilə də zamanımızın imamı üçün qəmlənəsən, kədərlənəsən ki, mən ağamdan ayrı düşmüşəm, ağam məndən ayrı düşüb, həmən bu kədərun və qəmin təsbihdir. Allah zikridir. İkincisi, İmamlarımızın, xüsusilə də zamana imamının firaqı üçün, ayrılığı üçün ağlamaq, göz yaşı dökmək. Kəmaluddin kitabında, Allah rəhmət eləsin, Şeyx Səduqi, bu kitab onundur. Kəmaluddin və tamamun ni'mə. İmam Zaman ağa barəsində yazılmış kitabların ən şərəflisidir, ən gözəlidir. Bir neçə kitab var, qədim kitablardan danışıram mən. Müasir kitablar çoxdur, yazır alimlərimiz, Allah hifz eləsin. Amma qədim, mötəbər kitablardan Qeybətün Nümanıdır, Qeybətü Tusidir və həmən bu Şeyx Səduqun Kəmaluddin və tamamın ni'mə. Müqəddəməsində Şeyx Səduq yazır. Yazır ki, mənə bir dəstə Əhl-i Beyt davamçıları, Əhl-i Beyt dostları məndən tələb elədilər ki, İmam Zaman ağa barəsində bir kitab yazım. Başladım deyir, biraz yazdım. Zamanın çətinlikləri, problemlər, müşküllər bu kitabı yazmağa mənə mani oldu. Ona görə kitab elə o cürdə qaldı. Yatdım yuxumda gördüm zamana sahibi İmam Zaman ağanı. Dedi, Şeyx Səduq, səndən ki tələb eləmişdilər kitab, niyə yazmadın? Ayıldım yuxudan. Bildim ki, bu Allahın bir mənə bir xəbəridir, yuxu vasitəsi ilə çatdırır ki, lazımdır. Ağam razıdır bu kitabın yazılmasına və ona görə tamamladım bu kitabı. Həmən kitabda bir hədis nəql edir Şeyx Səduq İmam Sadiq əleyhissalamdan. Buyurur, Vallahi ləyuğibənnə imamukum sininən min dəhrikum. Deyir, and ola Allaha sizin imamınız, yəni İmam Sadiq danışır 12-ci imamla, bizim zamanımızın imamından. Deyir, and ola Allaha sizin imamınız uzun illər sizdən qeybdə olacaq.
وَلِتُمَحِّسَنَّ Və siz imtihan olacaqsınız, sınağa çəkiləcəksiniz, çətinliklərlə üzbəyüz qalacaqsınız. Hətta yuqal mata əv hələkə bi eyyi vadin sələk və litədməənnə əleyhi uyunul müminin. Hətta bəziləri Allah göstərməsin deyəcəklər ki, deyəsən ağa həlak olub, şəhid olub, öldürülüb ki, daha gəlmədi. Yəni, o qədər uzanacaq. Ağa buyurdu ki, möminlərin gözü onun üçün ağlayacaq. Möminlər ağaların çağırıb ağlayacaqlar. Gözlərindən yaş axacaq. Möminlər. İmam Rıza aleyhisselam buyurdu, amma bu ümumi hədisdir. Bütün məsum imamlarımıza aiddir. Buyurdu, mən tədəqqərə musabəna və bəka Lima urtukibə minna kana ma'na fi dərəcətina yevməl qiyamə. Xoş halı və xüsusilə də o kəslər ki, İmam Hüseynin müsibətini ağlayır. İmam Rıza aleyhissalam buyurdu ki, hər kəs bizim müsibətlərimizi yad eləyə və bizim başımıza gələn müsibətlər üçün ağlaya, qiyamətdə bizlə bir dərəcədə olacaq. Xoş halı və. Xüsusilə də İmam Hüseyn əleyhissalamın məclisində. Xüsusilə də İmam Hüseyn əleyhissalamın məclisində. Amma təəssüflər olsun ki, bəzi əzizlərimiz rozada dururlar, çıxırlar qırağa. Yaxşı bir şey deyir. Xahiş eləm mən sizdən, bu işi tərk eləyin. Ağlamırsan eybi yoxdur, çünki tək ağlayanın əcri yoxdur. Hədislərimizdə varid oldu ki, mən bəka və əbka və təbaka vacəbət ləhul cənnə. Hər kəs ağlasa İmam Hüseynə, ağlatsa və yaxud ağlamaq istəyir, qəmgündür amma ağlaya bilmir. Hədisdə buyuruldu, cənnət ona vacib olar, amma arifən bir haqqı. İmam Hüseynin haqqını tanıyarıq. Ona görə xüsusilə də İmam Hüseyn əleyhissalamın məclisinin ədəbinə görə. Xüsusilə də. Çünki, bir də adi misal deyim də sizə. Bir nəfərin nəvəsi dünyadan gedir. Allah heç kəsə göstərməsin. Bir nəfərin oğlu dünyadan gedir. Biz ona əza saxlayırıq. Bir nəfər gəlir, o əzanın dağıdır, pozur, mani olur, insanların fikrin dağıdır, ağlayanlara mani olur, müsibət keçirdənlərə mani olur. Həmən o ölənin, o əza ki, onun üçün saxlayırıq, onun atası, anası, onun babası o insandan razı olar, yoxsa narazı olar? Heç kəs razı olmaz. Əgər hər kəs mənim əzizimin məclisini dağıtsa, mənim ondan xoşum gəlməz. Bu məclis də İmam Hüseyn əleyhissalam məclisi İmam Hüseyn Həzrəti Rəsulullahın əzizidir. Xanım Fatimənin əzizidir. Həzrəti Əli əleyhissalamın əzizidir. Qanına susuyu bu adamlar İmam Hüseyn əleyhissalamın məclisinə mani olur. Dünyanın hər yerində olur olsun. Qanına susuyub. Allah lənət eləyər dünyada və ahirətdə. Mən bir kitabda oxumuşam bunu. Günlərin birində biri məccidin xuddamı var idi. Deyir, İmam Hüseyn məclisində, məcciddə bir neçə nəfərə dedim ki, sən içəridə yer yoxdur, qırağa qal, bir nə deyim, sən burada otur, bir nə deyim, sən ora gel, bir nə deyim, filan. Həmən günü məclis qurtardı, cəmaat getdi, məccidi bağlayan mənəm də. Baxdım, gördüm, kişilər tərəfdə bir kəs yoxdur. Dedim, qadınlar tərəfə də baxım, ola bilsin də nəsə yaddan çıxıb əşya filan götürüm, qoyum əmanət saxlanan yerdə bağlayım, məsidi gedim. Qadınlar tərəfə girəndə gördüm, bəli, qadınlar da gedib, amma məscidin bir küncündə qadın tərəfdə bir qara çadırlı qadın oturub yerdə. Başını da tutub aşağı. Dedim, qadın, ey xanım, sən eşitmədin ki, məscid bağlanır, dur, çıx bayra. Deyir, o qadın başını qaldırdı. Dedi, sən kimsən mənim oğlum Hüseynin məclisinə mani olursan, kimisə qabağını alırsan, kimsənsən? Dedi, qəşş elədim,
xatirələrində yazıb, özümdən getdim. İndi nə vaxt ayılmışam, onu Allah bilir. Dedim, ilahi, bu nə idi? And ola Allaha, mən inanıram, bu həqiqətdir. Bəli. Zərrə qədər şək şübhə yoxdur. Peyğəmbər salavatullah demədi ki, İmam Hüseyn mənim qəlbimin meyvəsidir. Demədi, mənim reyxanəmdir. Ona görə biz bu məclislər üçün ölümə hazırıq. Hələ nəinki 5 dəqiqə səbr eləməyək, 10 dəqiqə səbr eləməyək, yarım saat səbr eləməyək. İmam Hüseyn əleyhissalamın məclisləri din saxlayıb, din saxlayıb, din qoruyub və s. Daha uzun uzadı danışmaq istəmirəm. İmam Rıza əleyhissalam buyurdu ki, hər kəs bizim müsibətimizə ağlasa, cənnətdə bizlə qiyamət günü bir dərəcədədir. Üçüncü vəzifəmiz zamanı imamının qarşısında ağanın əmrlərinə təslim olaq və zuhuru üçün tələsməmək. Arzulamaq, bəli, arzuluyuruq. Hamımız arzuluyuruq ki, ilahi, bizim ağamızın zuhurunu tezləşdir. Çünki o bizim nicatımızdır, bizim fərəcimizdir. Amma tələsmək yox. Tələsməklə istəməkdə fərq var. İstəmək odur ki, Allahdan istəyirsən, amma gözləyirsən Allahın məsləhəti. Nə vaxt olacaq onda? Əlhamdülillah. Hər halda əlhamdülillah. Amma tələsmək yox. Tələsmək odur. Tələsmək deyirsən, yox. Nə oldu? Tez zuhur eləsin. Haçana kimi? Yox, bu olmaz. Tələsmək olmaz. Yenə sizə Kəmalüddin kitabında İmam Məhəmməd Təqi əleyhissalamdan bir hədis oxuyum. Ağa buyurdu, İnnəl imama bə'di İbni Əli. Məndən sonra imam oğlum Əlidir. Yəni, Əliyə Nəqi əleyhissalam. 9-cu imam Məhəmməd Təqi, oğlu Əliyə Nəqi əleyhissalam. Məndən sonra imam oğlum Əlidir. Əmruhu əmri və qovluhu qovli. Onun əmri mənim əmrimdir. Onun sözü mənim sözümdür. Və taətuhu taəti, ona itaət mənə itaətdir. Vəl imam bə'dəhu İbnuhul Həsən, ondan sonra imam oğlu Həsən Əskəri əleyhissalamdır. Əmruhu əmru əbihi və qovluhu qovlu əbi, və taətuhu taətu əbi, onun da əmri atasının əmridir, sözü atasının sözüdür, itaəti də atasının itaətdir. Thumma səkət. Deyir, bu yerdə 9-cu imam biraz sükut elədi, biraz dayandı. Burada oturanlardan biri soruşur, fəqultu ləhu yəbnə Rasulillah, fəmənil imam bə'dəl Həsən. Soruşdum ki, ey Peyğəmbər balası, bəs Həsən Əskəri əleyhissalamdan sonra imam kimdir? Ağa burada ağladı, 9-cu imam. Buyurdu, innə min bə'dil Həsən ibnuhul qaimu bil haqqil muntadar. Buyurdu, Həsən Əskəridən sonra zamanın imamı qaimdir və muntazardır. Ağanın bir ləqəbi qaimdir, bir ləqəbi muntazardır, bir ləqəbi məhdidir, bir ləqəbi hüccətdir, bir ləqəbi sahibə zamandır və hamısında mənası var, amma vaxt yoxdur izah eləməyə. Fəqultu ləhu, dedim imama, soruşdum, yəbnə Rəsulillah, Peyğəmbər balası, limə summiyəl qaim, niyə imama, 12-ci imama qaim deyirlər? Qala li annahu yaqumu ba'da mawti zikri va irtidadi aktharil qailin bi imamati. Ona görə ona qaim deyirlər, qaim yəni qiyam edən. Ona görə ağa buyurdu ki, 12-ci imamın ləqəbi qaimdir, çünki onun imamətin qəbul edənlərin çoxu o qədər ağanın qeybəti uzun olacaq, qeybə çəkilməsi onlar bəziləri əksəriyyəti ki, ona imam sayırlar, onlar mürtəd olandan sonra ağa qiyam eləyəcək. Allah bizi onlardan qərar verməsin. Yəni, bunlar həmən tələsənlərdir. Fəqultu ləhu, yenə soruşdum, və limə summiyəl muntazər, niyə muntazərdir ləqəbi? Qalə li ənnə ləhu qeybətun yəqsuru əyyamuha və yətulu əməduha. Fəyəntəzər xurucuhul müxlisun. Deyir, ona görə müntəzər, yəni gözlənilmiş,
Kimi ki gözləyərsən, o gözlənilən insan adlanar müntəzər. Ona görə ağa buyurdu ki, ona müntəzər deyirlər, çünki onun qeybi çox uzun olacaq. Zamanı uzanacaq. Və amma ixlaslı insanlar onu gözləyəcəklər, zuhurun gözləyəcəklər. İlahi bizi bunlardan qərar ver. Və yunkiruhul murtabın, ürəyində şəkk olanlar inkar eləyəcək. Zamanın uzunluğundan, qeybin uzunluğundan. Və yəstəhzi'u bizikrihil cahidun. İmamın adı gələndə bəzi münkirlər, inkar edənlər istehza eləyəcəklər. İstehza eləyəcəklər. Nə oldu? İmamımız gəlmədi. Gələcək ağamız. İnşallah gələcək. 30 il, 40 il bundan əvvəl mən Sankt-Peterburqda, Qədirxumda dəvət eləmişdilər ki, söhbəti mən eləməli idim. 2 il bundan qabaq. Keçən il yox, o bir il. Orada mən bu sözü dedim. 400-500 nəfərdən ibarət Qədirxum bayramında Sankt-Peterburqda keçmiş Leningrad. Orada bu sözü dedim. Dedim 30 il, 40 il bundan əvvəl kimə desəydin? Vaxt gələcək. Leningradda o vaxtı belə deyirdi 30-40 il əvvəl. Leningradda Qədirxum bayramı bu əzəmətlə keçiriləcək. Hamı bizə istehza eləyərdi. Gülərdilər bizə. Məsxərə eləyərdilər. Çünki bizim alimlərimizin, seyyidlərimizin ölüm fətvası oradan gəlirdi. Sürgün əmri oradan gəlirdi. Amma şükürlər olsun Allaha ki, bu günləri bu var və ardınca dedim. Dedim, necə ki, bu gün deyirik ki, ağamız gələcək, bəziləri istehza eləyir, məsxərə eləyir. Necə bu həyata keçdi, o da həyata keçəcək inşallah. Allahın izni ilə. Sonra ağa buyurdu, və yukəzzibu bihəl vaqqatun, hər kəs ağanın gəlişinə vaxt qoysa, hə, o yalancıdır. Vaxt qoymaq olmaz. Sabah gələcək, bir ildən sonra gələcək. Dəqiq vaxtını Allah bilir. Amma ümid edirik ki, inşallah Allah onu tezləşdirsin. Və yəhluku fihəl müstəcilun. Məqsədimiz budur. Tələsənlər həlak olacaq. Yolun azacaqlar. O insanlar ki, tələsirlər. Və yəncu fihəl müsəlləmun. Amma hər kəs təslimdir. Hər kəs itaatkardır, hər kəs Allahın əmri ilə, məsləhəti ilə bu işi gözləyir, onlar nicat tapacaqlar. Dördüncüsü, imamlarımıza öz Allahın bizə verdiyi ruzidən hədiyyə eləmək. İmama hədiyyə var, bəli, imama hədiyyə var. Ona görə ki, Allah dini ucalsın. Bu həmən xumus döyür, ha. O başqa, ondan əlavə, öz malından, xumus sənin malındır. Xumus sənin malındır. Xumus Allahın malıdır, zamanın imamının haqqıdır. O sənindir, onu vacibdir verəsən. O sənin pulundur, onu verəndə minnət qoyma. Sənindir o, verməlisən. Verməsən, cəhənnəm odu gözləyir səni. Nəinki cəhənnəm odu? Əgər xumus verməsən, gedin bütün baxın şəriətə. Xumus verməsən, xumus çıxmayan pulla, geçsin, üzr istəyirəm, hamamda qusul versin özü və quslun batıldır. Köynək alıb geyinsin əyni və namaz qulsun, namazın batıldır. Ondan işimi o Allahın haqqıdır. Öz malından, öz malından, xumsun zəkatını əda eləyəndən sonra, öz malından deyirsən ki, zamanın imamı, bunu sənə hədiyə eləyirəm. İndi ağamız qeybdədir, bəs onda nəyə sərf eləyək? O işlər ki, imam razıdır o işlərdən. 100% bilirəm ki, imam razıdır. Zamanın imamı razıdır yetim sevindirməyə, fəqir-füqara doyuzdurmağa, kasıblara əl tutmağa, məscidə, məktəbə kömək eləməyə, bəli, zamanın imamı razıdır. Xəstəxanaya kömək eləməyə, xəstələrə kömək eləməyə, bəli. Hansı işdən zamanın, hə, kasıb bu bala, ailə qurmaq istəyir, oğlan və ya qız fərq eləməz, ona kömək eləmək. Allahın ən bəyənilən işlərindəndir, zamana sahibin sevindirən işlərdəndir. Ona öz malından hədiyə elə. Dinən, bu imamıma hədiyədir. Amma imamımı görmürəm, tapa bilmirəm. Ona görə o nə işdən razıdır, ona sərf eləyirəm. İmam Sadiq əleyhissalam buyurdu, Mə min şeyin əhəbbu iləllah min ixraci dərahim iləl imam. Allah yanında zamanın imamınə hədiyə olan maldan sevimli mal yoxdur. Sözə bax. Allah yanında ən əziz mal Ən əziz iş, ən sevimli iş Allaha zamanın imamına hədiyə verməkdir. Və innəllaha ləyəcəlləhu dirhəm filcənnə misli cəbəl-uxud. Əgər imama bu cür bir
imamın razılığı için bir dirhem bu cür hediye verse, İmam Sadık buyurdu ki, Allah cennette ona bir Uhud dağı boyda nimet verecek. Bir dirheme bir Uhud dağı boyda nimet verecek. Yaxşı. İmam Kazım aleyhisselamdan da bir hadis deyim size. Buyurur ki, Mən ləm yəqdir ən yəzurana, fəl yəzur salihi məvalina. Buyurdu ki, hər kəs bizi ziyaret eləyə bilməsə, bizim salih, gözəl ardıcılarımız ki var, şiələrimiz, onları ziyaret eləsinlər. İmamı ziyaret eləyə bilmirsən, imamın o cür salih müvalilərin, ardıcılların ziyaret elə. Mən ləm yəqdir ən yəzurana, fəl yəzur salihi müvalina, yuqtəb ləhu səvabı ziyaretina. Allah ona, bizim ziyaret eləməyimizin savabını yazar o adama. Və mən ləm yəqdir ələ silətina, fəl yəsil salihi müvalina. Hər kəs də bizlə əlaqə qura bilməsə, yəni silə qura bilməsə, silətü rəhm deyirik. Yəni, qohumlarla yaxşı münasibət. İmam buyurdu ki, hər kəs o cür bizə yaxşılıq eləyə bilməsə, imkanı olmasa, yetişə bilməsə bizə, o cür salih şiyələrimizə, ardıcılarımıza kömək eləsinlər. Yuqtəb ləhu səvabı silətinə, Allah onun üçün həmən səvabı yazacaq. Beşincisi, imamın əvəzindən sədəqə vermək və salih əməlləri imama hədiyə eləmək. Heç olub ki, çıxardasan, fəqirə bir sədəqə verəsən, deyəsən, ilahi, bunun savabını hədiyə eləm zamanın imaminə. Olub belə şey, olmayıbsa olsun. Sənin ömrüvə bərəkət gətirər, ailəvə bərəkət gətirər, ruzuvə bərəkət gətirər. Gündə bir ayə Quran oxu, heç olmasa, ən aşağısı. Dinən, bunun savabını hədiyə eləm ağama. Ağama hədiyə eləyirəm. Qurban olum ağama. Ona hədiyə eləyirəm. Yaxşı bir iş gör, iki rükət namaz qıl, dinən hədiyə eləyirəm bunun savabını ağam imam zaman ağaya. Onun səlamətliyi üçün sədəqə verirəm. Onun səlamətliyi üçün sədəqə verirəm. Eləyin bu işləri, bunlar görərsiniz bərəkətin. Eləyin ailəvizə, uşağı üçün, övladları üçün bərəkətin görərsiniz. Bu dünyada da görərsiniz, ahirətdə də əzrin görərsiniz. Bu işləri eləyin. Altıncı vəzifəmiz, bir dua var, o duaya deyirlər, dua-ül qariq. Hədislərdə var ki, İmam Zaman ağanın qeybi dövründə bu duanı çox oxuyun. Ya Allahu, ya Rəhmanu, ya Rəhim, ya müqəllibəl qulub, səbbit qəlbi ələ dinik. De hələ məndən, bəlkə əzbərlədən İmam Hüseynin bərəkətinə. Ya Allahu, ya Rəhmanu, ya Rəhim, Ya müqəllibəl qulub, səbbit qəlbi ələ dinik. Yəni, ey Allah, ey rəhimli Allah, ey rəhman Allah, ey qəlblər, ürəklər əlində olan Allah, mənim ürəyimi öz dinində sabit elə. İmam Zaman ağa qeybdə olan dövrdə buna deyirlər dua-ul qəriq. Qəriq bilirsiniz nədir? Yəni, qərq olan, batan, boğulan. Boğulanın duası. Niyə adım belə qoydu İmam Sadiq əleyhissalam? Dedi ki, nə vaxtı, hansı zamanda ki, fitnənin, fəsadın, zülmün içərisində boğulanda bu duanı oxuyun. Ona görə deyirlər, boğulanların duası. Allah nicat verər inşallah. Amanda saxlayar. Yeddincisi, təvəssül, ağamıza təvəssül eləmək. Bir işin olanda dinən ilahi, səni an verirəm zamanın sahibinə. İmam Zaman ağıya, bu cür dinən. Ağıya təvəssül elə. Allahı an ver ağamıza, İmam Zaman ağıya. Çətinliyin olanda. Ondan kömək istə Allahın izni ilə, bəli. Və hətta dua kitablarında var. Bəzi yazılı məktublar var. Yazırsan, axan suya atırsan ki, İmam Zaman ağıya. Elə öz dilində yaz. Öz başa düşdüyün dildə yaz. Ağa Allahın izniyindən səni başa düşür. Ürəyindəkin də bilir Allahın izniyindən. Yaz, hələ öz dilində. Axan suya at, dinən ki, İmam Zaman ağama hacətim var, dərdim var. Sən mən üçün Allahdan istə. Sən istə mən üçün Allah.
8-ci ağanın görməyi üçün şövq izhar elə. Şövq. Yan ağanı görməkdən ötürü. Qəlbin yansın, ürəyin yansın. Ağanı görmək arzusunda ol. Tələbələrdən biri gəldi ustadın yanına, dedi ki, mən istəyirəm ağamı görüm, heç olmasa yuxuda görə bilmirəm. Yolu nədir? Dedi, bu gecə yatmamışdan qabaq, çoxlu duz ye. Ustad dedi buna. Ustad deyib də, baş üstə, ləbbeş. Gəldi evə, yatmamışdan qabaq, çoxlu duz yedi, yatdı, səhər durdu, gəldi. Ustadının yanına, salam, nələyküm, dedi, ələykə salam. Dedi, ustad, bu nə idi, dedim mənə. Dedi, nə olub ki? Sən istədin, mən də dedim. Dedim, mən bugün səhərə qədər suyun, yuxuda suyun içində olmuşam. Ustadı dedi, bəli. Çünki elə ki, duz çox yedin yatmamışdan qabaq, ürəyin susuzluqdan yandı suyun içində oldun. İmam Zaman ağa içində ürəyin bu cür yanmalıdır ki, görəsən. Ürək yanmasa görə bilmərsən. Gərək ürəyin yana. Ürəyin yana. Necə ki, Kərbala şəhidlərinin ürəyi yandı İmam Hüseyin üçün. Müslim ibn Osəcə, Həbib ibn Məzahirlə dost idilər. Çünki elə təqribən həm yaşıddılar. İkisi də axsaqqal idi. Müslim ibn Osəcə şəhid olan vaxt, iki nəfər gəlib onun başı üstə. İmam Hüseyinlə Həbib bir yerdə gəldilər. Biri ağasıdır, imamıdır, biri dostudur. İkisi bir yerdə gəldilər. Həbib Müslümün başını götürdü, qoydu dizi üstə, dedi, qardaşım, dostum, əzizim, bilirəm axır nəfəsindir, amma nə istəyirsən istə məndən, nə vəsiyyət edirsən elə yerinə yetirərəm. Deyir, Müslüm gözlərin döndərdi İmam Hüseynə tərəf, dedi, əleykə bihadəl qərib, bu qəribi sənə tapşırırım, budur vəsiyyət, bu qəribdən müqayət ol, İmam Hüseynə müqayət ol. İmam Hüseyn orada ağladı, dedi, Müslüm, Allah sənə rəhmət eləsin. Sən sağlığında da bizim üçün yandın, öləndə də bizim üçün yandın. Bax, budur imam istəmək, budur zamanın imamı üçün. Görməyi üçün yansın ürəyim. Doqquzuncu vəzifəmiz insanları ağanı tanımağa çağır, dəvət elə. Hər birimizin vəzifəsidir. Təkcə bu minbərdə oturanların yox, hər birimizin vəzifəsidir ki, ağamız İmam Zaman ağıya tərəf çağırsınlar. Görürsünüz necə şeytana tərəf çağırırlar? Dayanmadan, yubanmadan, gecikmədən, yemədən, içmədən şeytana tərəf çağırırlar. Televiziya kanalları ilə, radio ilə, internetlə dayanmır, yatmır düşmə. Gecə gündüz çağırır şeytana tərəf. Fəsadə tərəf, günaha tərəf, rüsvayçılığa tərəf. Sən niyə oturmuşsan? Sən nəyi gözləyirsən? Sən də çağır ağava tərəf. Sən də çağır Allaha tərəf. Dayanma ginən səndə. Yubanma ginən. Sən də çağır. Bu da böyük bir vəzifədir. Məsuliyyətdir İmam Zaman ağanın qarşısında. Bu bənada Kafidə bir hədis var, usulü kafidə, Süleyman ibn Xaliddən. Deyir, İmam Sadiq əleyhissalama dedim, İnnəli əhlü beytin, əhlə beytin, və hum yəsmə'unə minni, əfə ədğuhum ilə hazəl əmr, əfə ədğuhum ilə hazəl əmr. İmam Sadiq əleyhissalama dedim ki, mənim ailəm, mənim əhlim, Yəni, mənim qohum əqrabamın içində mənim sözümə eşidənlər var. Onları çağırım sizin tərəfə, sizin məhəbbət üzə çağırım, dəvət eləyim. Ağa dedi, nəm, bəli. İnnallaha əzzə və cəl yəqul fi kitabi, Allah Quranda deyir ki, Təhrim surəsinin 6-cı ayəsində, 16-cı ayəsində, Ya əyyuhəlləzinə amənu qu ənfusəkum və əhlikum narən, Və quduhən nasu vəl xicarə. Allah deyir, ey iman gətirənlər, özünüzü və ailənizi cəhənnəm odundan qoruyun. O od ki, onun yanacağı insanlardan və daşlardan olacaq.
yanacağı insanlardan ve taşlardan olan cehennem odundan özünüzü ve ailenizi koruyun. Tek özünüzü demir, ailenizi, qohum-əqrabanızı koruyun. Yani davet edin. Elbette bir neçesi de kaldı ama daha vaxtımız yoxdur. Sonuncu deyirəm, izharul məhəbbə. Məhəbbətivi bildirmək. Gizlətmə imamı olan məhəbbətivi. Qayətül Məram kitabında Peyğəmbər salavatullahdan hədisul mi'rac var. Hədisul mi'rac. Bəlkə eşitmişsiniz. Peyğəmbər salavatullah ki, Allahın izni ilə mi'raca getdi. Oradan gəlib, mi'racdan gəlib, nə danışdı, onu yazdılar. Adın qoydular hədisul mi'rac. Ona deyirlər mi'rac hədisi. Allah hifz eləsin Ayətullah Misbah Yəzdini. Bu hədisi götürüb, şərh eləyib bir dən kitab olub. İnşallah Allah bizə də ömür versin, sizə də günlərin birində o hədisi mən siz üçün, daha məhrəmlikdə yox, başqa bir günlərdə şərh eləyərəm. Bir neçə gecələr istəyir ki, oturaq, şirin-şirin o hədisi inşallah şərh eləyərəm. Həmən o meyraz, hədisül meyrajda var Qayətül Məram kitabında. Peyğəmbər salavatullah buyurdu, Allah Taala meyrajda mənə dedi, Peyğəmbər deyir, Ya Muhammed, Allahümme salli ala Muhammed ve ala. Etuhibbu enterahum, istəyirsən özündən sonra imamları, xəlifələri görəsən, öz vəsiləri görəsən, istəyirsən. Fəqal, təqəddəm əmamək. Allah bu sualı verəndən sonra dedi, biraz qabağa gəl. Peyğəmbər buyurur, fətəqəddəmtu əmami. Biraz gəldim qabağa. Fəizə əimmətül ithnəy əşər. Gördüm 12 imam. Vəl hüccətül qaim kəənnəhul kəvkəbud durri fi vəsətihim. Parlaq bir ulduz kimi imam zaman, 12-ci imam onların ortasındadır. Fəqultu ya Rəbbi, mən ha ola. Dedim, ey mənim Rəbbim, bunlar kimdirlər? Qal, Allah buyurdu, ha ulai əimmətül haq. Bunlar haq imamlarıdır. Haq imamlar. İmam iki qisimdir. Allah Quranda deyir. Deyir, bir var əimmətül küfür. Quran deyir, Quran. Allah deyir. Küfür imamı var. Yəni, yalandan deyir imamam, başçıyam, rəhbərəm. İnsanları küfrə aparır. Bir də var əimmətül huda, hidayət imamları. Onlar bizim imamlarımızdır. Əli əleyhissalamdan başlayır 12-ci imama qədər. Bunlar haqq imamlardır, Allah buyurdu, Peyğəmbər deyir. Və həzəl qaim, bu da 13-cüdür, qaim də Allah dedi. Muhallil həlali, qulaq as bu hədisə, bəsdir bu hədis. Və muharrim harami. Allah buyurdu ki, o mənim halalımı halal edəcək, haramımı haram edəcək. Çox gözəl, böyük sözdür bu söz. Çünki Peyğəmbər salavatullah da Allahın halalın halal deyən, haramın haram deyən bizə çatdıran. Allah Taala bu sözlə Peyğəmbərə, Peyğəmbər vasitəsilə bizə demək istəyir ki, insanlar o qədər dindən uzaqlaşacaqlar ki, Allahın haramın halal biləcəklər, halalın haram. İmam Zaman ağa onda zuhur eləyib, Allah deyir, mənim halalımı yenidən qaytaracaq halala. Haramımı yenidən qaytaracaq harama. Sizə and verirəm Allaha, həmən zaman gəlməyib. Allahın halalı haram, haramı halal olan zamandır. Hə? Allahın ən halal buyurduğu, halal yox, ən vacib buyurduğu haq deməkdir. Ən böyük cinayət olub bugün, haram olub, yasaq olub. Amma Allahın haramları ki var, bugün halal olub. Nəinki halal, sənət olub, sənət. Filankəs sənətkardır. Onun sənətində, əgər hidayət olsa işim yoxdur, hidayət olmasa, onun sənəti ilə onun özünü də yerə soxum. Sənət, sənətkar olub. Balet oynayır, sənətkardır. Böyük dahimiz, baletçi filan. Evet. Sonra deyir, mən torpaq almaq istəyirəm, bu xalq, bu millət deyir. Balet nə? Balet nə? Meyxana ilə?
Dəngül dəngül manilərlə, yüngül yüngül manilərlə, bəyin bəyin dostları, bununla sən vətən alacaqsan, Qarabağ alacaqsan. Sən bununla Qarabağ yox, Qarabağ yox. Sən bununla öz namusunu da müdafiə eləyə bilmərsən. Qarabağ alacaq bununla. Qarabağı alırsan Əbəlfəzlə, Əli Əkbərlə, Hüseynlə, Quranla, Allahla. Bəli, onunla Qarabağ alırsan. Onunla torpaq alırsan. Onunla qeyrət namus müdafiə edirsən. Onunla vətən qoruyursan. Onunla ailəvi saxlayırsan. Bəli. Qeyrət, çünki qeyrət rəmzi simvolu Həzrət Əbəlfəzdir. Qeyrət rəmzi də Əbəlfəz. Qeyrət rəmzi simvolu. Necə rəmz simvol yoxdur? Bayraq. Bizim üstəngli bayrağımız, bizim Azərbaycanımızın, xalqımızın rəmzidir. Aa, gözəl simvolumuzdur bizim. Həzrəti Əbəlfəz də bu cür simvoldur, amma qeyrətin simvoludur. Daha bir xalqı bir millət təmsil eləmir, bütövlükdə mərdliyi, vəfanı, sədaqəti təmsil eləyir. İmam Zeynəbdin ağa buyurdu ki, mənim əmim Abbasın qiyamət günü bir məqamı olacaq, yəqbituhu kullu şuhada, bütün şəhidlər ona qibtə eləyəcəklər. Bütün şəhidlər ona qibtə eləyəcəklər. Allah ona belə bir məqam verəcək və verib. Vəfasına görə, sədaqətinə görə, mərdliyinə görə, qeyrətinə görə, ibadətinə görə. Bəli. Peyğəmbər salatla buyurur ki, Allah buyurdu ki, o mənim halalımı halal eləyəcək, haramımı haram və yəntəqim min ədai və düşmənlərimdən də intiqam o alacaq İmam Zaman ağa. Ya Muhammed, ey Peyğəmbər, əhbibuhu, buna qulaq az, əhbibuhu, sev onu. Fəinni uhibbuhu. Allah deyir, çünki mən sevirəm onu. Mən sevirəm onu. Və uhibbu mən yuhibbuhu. Hər kəs də İmam Zaman ağanı sevir, mən də onu sevirəm Allah deyir. Ağamı da, ağanı da sevirəm və onu sevənləri də sevirəm. İlahi, bizi ağamızı sevənlərdən qərar ver. Bu gecə mən İmam Hüseyn əleyhissalamın o 72 dostundan, vəfalı dostundan biri var, Nafi İbni Hilal. Ondan istəyirəm sizə danışım. Onun adını çox çəkmişəm siz üçün. Amma necə şəhid olmasını danışmamışam sizə. Nafi İbni Hilalıl Cəməli. Nafi İbni Hilalıl Cəməli. Çox istəyirəm bunu. Hamını sevirəm. 72 şuhadəyə canım qurban olsun özlərinə, adlarına. Amma bunu Nafi İbni Hilalı çox istəyirəm mən. Onun da qeyrətinə görə. İmam Hüseyn o vaxtı ki gəldi İmam Hüseynə çatdı. Yolda gəldi yetişdi İmam Hüseynə. Öz də ailəsi ilə, ailə dördü ya, kəbini vardı, amma hələ yaşamamışdı xanımla. Bizim dildə yəni nişanlısı idi. Onunla gəlib çatdı İmam Hüseynə. Öz də bu Nafi İbni Hilal Cəməli. Gələndə öz də İmam Hüseynə çatdı, belə dedi. Dedim, qoy sözün elə deyim sənə. Vallahi ma əşfəqna min qədərillah və la kərihna liqa ərəbbina və inna alə niyyatina və bəsairina nuvali mən valak və nuadi mən adak. Buyurdu ki, ya Hüseyn, biz Allahın qədəri üçün narahat olmarıq. Sözlərə fikir ver, daha şərh eləməyə vaxt yoxdur. Biz Rəbbimizə qovuşmaq üçün narahat olmarıq. Çünki biz öz niyyətimizdəyük. Öz imanımızdayı, sabit qədəmi. Ya Hüseyn, nuvali mən valak və nuadi mən adak. Hər kəs səni dost tutsa, onu dost tutacam. Hər kəs səni düşmən tutsa, düşmən tutacam. Bu sözləri deyib qoşuldu İmam Hüseyn əleyhissalama. Və aşura axşamı yox, aşura gününə qədər bir anda olsun belə İmam Hüseyni tək qoymadı bu Nafi. Və ona görə çox istəyirəm. Hətta bir yer gəlib çatardı İmam Hüseyn özü deyərdi. Deyərdi ki, ey karvanda olanlar daha yatın, istirahat eləyin. Hamı yatardıdır, Nafi dayanardı İmam Hüseynin xeyməsinin qabağında. Deyərdilər, Nafi, sən də gid istirahat elə, sən də bizlə yol gəlmirsən. Deyərdi ki, yox, birdən ağamın bir hacəti olar, Hüseynin bir hacəti olar, çağırar, biraz gec cavab vermiş olaram. Məndən qabaq kimsə cavab verər ağama, İmam Hüseynin qulluğunda durar, yox, özüm duracam ağamın qulluğunda. Nafi İbn Hilal belə idi, bu qeyrətin sahibi. İndi Aşura günü İmam Hüseyn əleyhissalamdan izin istəyir. İmam Hüseyn əleyhissalam ona izin verib gedəndə o nişanlısı tutdu ətəyindən. Hara gedirsən? İmam Hüseyn gördü bunu, üzün tutdu Nafiyə. Dedi, Nafi, görürəm sənin bu
xanımına əziyyət olur, narahat olur. Gəlsənə, sözə bax, gəlsənə sən onu sevindirməyi, döyüşməkdən qabağa salasan. Yəni, döyüşməyəsən, onu sevindirəsən. Gəlsənə. Bunu deyəndə, Nafi dedi ki, ağa, əgər bunu eləsəm, sabah sənin cəddün Rəsulullahın üzünə necə baxaram? Gedəcəm, ya Hüseyin. Meydana gedəndə özdə bu cür rəcəz deyib. Rəcəzi budur, şeiri budur. Özüm belə tanıttırıb. Hər şəhidin rəcəzi var Kərbalada. Rəcəz, yəni şeirin bir növüdür ki, döyüşə gedəndə insan deyər onu özün və amalın tanıttırar. Dedi, İn tənkuruni fəənəbnəl cəməli. Əgər məni tanımırsınızsa, yox, qoy sındırmayım, sındırmayım. Haramdır sındırasan Nafinin sözün. Qoy onun şeirin bütöv deyim sonra. Tərcüm eləyərəm. İn tənkuruni fənə İbnül Cəməli dini əla dini Hüseynin və Əli İn uqtalul yovmə və hada əməli fəzakə rəyi və ulaqi əməli. Buyurdu ki, əgər məni tanımırsınızsa bilin, mən Cəməli tayfasından Nafiyəm. Dinim Hüseynin və Əlinin dinidir. Əgər bu günləri öldürülsəm, şəhid olsam, mənim arzumdur. Arzumdur. Rəyim budur. Öləndən sonra öz əməlimə yetişəcəm. Öz əməlimin savabını qazanacaq. Bu cür rəcəz dedi, meydana girdi. 12 nəfər öldürdü Ömər bin Səd'in qoşunundan və nə qədər də yaraladı, daha tarixdə sayı yoxdur. Amma 12 nəfəri öldürdü. Layiq olduğu yerə göndərdi. Gördülər, yox, Nafi də bu Bəni Haşimdən geri qalmır Əli balalarından. Ömər bin Səd əmr elədi, işitməmsəni bunu, birinci dəfə də eşidirsən. Böyük daşlarla başladılar Nafiyə daş atmağa. İki dən qolu dirsəkdən yuxarı sındı. İki qolunun ikisi də sındı. Orada Şimir öz adamları ilə Nafini əsir tutdu, apardı Ömər bin Səd'in yanına. Özü yaralıdır, saqqalından qan axır, qolları ikisi də sınıb daşına. Şimir gətirdi onu, Ömər bin Səd'ə dedi ki, öldür bunu. Ömər bin Səd dedi, yox, özün əsir eləmirsən, özün də öldür. Nafi orada bir söz dedi. Dedi, Şimir, gördü ki, Şimir qılıncını çəkib. Dedi, məni öldürsün də narahat döyürəm. Çünki hələ nə qədər yaralanmışam sizdən, işim yox. 12 nəfər öldürmüşəm sizdən. Amma kaş əllərim olaydı, sınmayaydı. Siz məni əsir eləyə bilməzdiniz. Sağlam məni əsir eləyə bilməzdiniz. Canımda can olan qədər vuruşardım sizlə. İndi bu əlləri sınanın arzusu. İndi əlləri kəsiləndən gədanışək. Gə-gədək Əbəlfəzin qapısına. Çünki əlləri sınanla əlləri kəsiləndə fərq var. Mən həmişə sizə Həzrəti Əbəlfəzdən danışanda belə deyərdim. Deyərdim, Həzrəti Əbəlfəzi Kərbalada ən çox yandıran gözünə ox dəyməsi də olmadı. Əllərinin kəsilməsi də olmadı. O su məşqinə ki, oxdaydı, ən çox o yandırdı Əbəlfəzi. Həmişə sizə belə deyərdim. Amma bugün gördüm ki, yox, bundan da hələ böyük bir müsibət olub Əbəlfəzə. O çox yandırıb onu. Həzrət Əbəlfəz İmam Hüseynlə dayanıb xeymənin qabağında axırıncı vidalarıdır. Zalimlardan biri ox atdı, dəydi İmam Hüseynin alnına. Deyir, Əbəlfəz öz əlləri ilə qardaşının alnından oxu çıxartdı. Bəlkə də axırıncı dəfə bu əllərlə Hüseynin xidmətində dururdu. Salam olsun sənə, ya Əbəlfəz, sən nə çəkmirsən? Hüseyn kimi qardaşın alnından oxu öz əli ilə çıxartdı. İmam Hüseyn əleyhissalama dedi ki, Ləqəd səimtul həyat, artıq həyatdan bezmişəm qardaş. Ləqəd zaqə sədri, ürəyim sıxılır artıq, izin ver mənə. Əqdəz min ha ula il münafiqin, qoy bu münafiqlərdən intiqam alım. İmam Hüseyn birinci icazə vermədi. Dedi, get balalar üçün onlardan su istə. Qulaq az kəlmə kəlmə deyim sənə danışın.
Bu gecə ağamızın, mavlamızın gecəsidir. Həzrət Əbəlfəzin xüsusi yeri var da, xüsusi məqamı var. Ona görə gələk tələsməyək. Bunu kəlmə-kəlmə deyim sizə. Həzrət Əbəlfəzə dedi, get əvvəl su istə. O, böyük bir filosof var idi, qədim, qədim filosoflardan vardı, arifdi. Günlərin birində ondan soruşdular ki, hörmətli bir kişi, izzətli bir kişi üçün ən ağır şey nədir? Yəni, ən çətin məqam hansıdır bir hörmətli kişi üçün? Dedi, hörmətli kişi üçün ən ağır məqam odur ki, gəlib ləyaqətsizə ağız açsın. Ondan böyük dərd yoxdur. Hörmətli kişiyə. İndi sən təsəvvür elə, Həzrəti Əbəlfəz kimi izzətli, hörmətli Əli oğlu gəlib Ömər ibn Sədə deyir ki, Hüseynə su ver. Özlə belə dedi. Əgər Əbəlfəz bu sözü deməsəydi, mən deməzdim. Əbəlfəzin öz sözüdür. Dedi, siz mənə deyin görün, müsəlmansız, yoxsa kafir. Sizin məzhəbiviz, sizin diniviz icazə verir ki, bu Fərat suyundan üzdən İraq, məsciddən İraq, yenə deyirəm, Əbəlfəzin sözüdür deyə deyirəm. Sizin diniviz icazə verir ki, deyir, bəlkə Əbəlfəz düşünür ki, bu söz bunlara təsir elədi. Sizin diniviz icazə verir ki, bu Fəratın suyundan itlər, donuzlar su içsin, amma Peyğəmbər balalarına su verilməsin. Bunu sizin qeyrətiniz, dininiz icazə verir. Şəhs ibn-i Rəbi dedi, Əbəlfəz, ged Hüseynə çatdır. Əgər bütün yer kürəsi su ola, ayağımızın altında ola, bir qətrə sizə verməyəcək. Nə qədər ki, Yezidin beyyətinə girməmsiniz. Tarix deyir ki, Həzrəti Əbəlfəz daha bundan sonra cavab vermədi, amma güldü, təbəssüm elədi. Təbəssüm elədi. Yəni, bu təbəssümü ilə dedi ki, Allah sənə və sənin əmirübə də lənət eləsin. Təbəssümü ilə. Qayıtdı bu sözü çatdırdı İmam Hüseyn əleyhissalama ki, onlar belə deyirlər, qardaş, ağam, mövlam. Axı, xeymədə balalar da eşidir bu sözü. Ki, bir qətrə də su verməyəcək, deyir, orada körpələrin Əl-ətəş, əl-ətəş səsi ucaldı. Səkinə dedi, yandım. Rüqəyyə dedi, yandım. Əli əskərin də ağlamaq səsi. İndi yandırır Əbəlfəzi. Orada İmam Hüseyn dedi ki, da madəm ki, belədir, get su gət uşaqlara, zorla da olsa. Deyir, Həzrət Əbəlfəz atına su var oldu. Bir çiyninə su məşqin atdı, bir əli ilə nizəni götürdü. O su məşqi olan çiyni ki vardı, o əli ilə də bayrağı götürdü, ələmi götürdü. Ömər ibn Səd seçmişdi. Onlar ki, xəvaric idilər, yəni Peyğəmbər əhli beytinə nifrətləri vardı, ürəklərində kinləri vardı, yalnız onlardan 4000 seçib qoymuşdu Fəratın qabağına. Ağamız Əbəlfəz o səddi yardı, çatdırdı özün Fərata. Biri nəql eləyir Ömər ibn Sədin ordusunda olan, deyir ona nə qədər yara vurdu, amma qabağını ala bilmədi. Elə bilir ki, o yaralar ona dəymirdi. Onun öz cümləsini deyim. Deyir, sanki bir möhkəm divardı Əbəlfəz. Özün yetirdi Fəratə. Dizə qədər girdi Fəratə. Su məşqin doldurdu. O suyun sərinliyi ağanın ayağına dəyəndə özündən asılı olmadı, o ucun doldurdu. Amma ağzına gətirdi, içmədi. Dodaqlarına gətirdi, içmədi. Yadına düşdü İmam Hüseynin yanan dodaqları. Əli əskərin yanan dodağı, içmədi. Atdı suyu yerə. İndi özün İmam Hüseyn əleyhissalama yetirmək istəyir.
Ömər ibn Səad qışqırdı ki, hər tərəfdən oxa tutun, ox atın. Çünki bu su yetişsə İmam Hüseynə, o taqətə gəlsə, qüvvətə gəlsə, bizdən hələ çox həlak eləyər. Su nə badə çatsın? Ona görə o atılan oxlardan biri dəydi Həzrət Əbəlfəzin sağ gözünə. Biri dəydi ağanın sinəsinə. Amma ağa yenə davam eləyir. Zeyd ibn Varqa ilə Həkim ibn Tufeyl, Allah lənət eləsin, xurma ağacının arxasından çıxdılar, qəflətən ağanın sağ əlin kəsdilər. Sol əlin kəsəndə ağa su məşqin tutdu dişinə. O oxlardan biri su məşqinə dəyəndə Əbəlfəz dedi ki, vay xəcalətli oldu. Və yenə Həkim ibn Tufeyl arxadan var qüvvəsi ilə elə əmudu vurdu Həzrəti Abbasın başına, tarixdə var ki, beyni kürəyinə töküldü. Ağa dedi, qardaş, salam olsun sənə. İndi İmam Hüseyn əleyhissalam, Allah kömək olsun sənə, ya Hüseyn. Qardaş ölümün ilahi heç kəsə göstərmə. Öz Əbəlfəz kimi bir qardaş ola. Deyir, İmam Hüseyn əleyhissalamı birinci dəfədir biz belə görürük. Qışqıra-qışqıra hücum eləyir qoşuna ki, belimi sındırdınız, taqətimi aldınız. Eynə təfirrun, hara qaçırsınız, bu cür hücum eləyir. Elə ki, qoşun çəkildi Əbəlfəzin yanından, İmam Hüseyn əleyhissalam indi yavaş-yavaş gəlir. Taqəti yoxdur axı, möhkəm gələ, sürətdən gələ. Həzrət Əbəlfəz ayaq səslərini eşidir, amma bilmir gələn kimdir. Çünki sağ göz görmür axı, sağ gözünə oxdayıb, sol gözün qan tutub. Dedi, ey gələn, bilirəm gəlirsən, amma səni an verirəm Allaha, o qədər başımı kəsmə, qardaşım Hüseyn gəlsin. İmam Hüseyn də eşidir bu sözü. Dedi Əbəlfəz, mənəm. Mənəm, atam oğlum, mənəm, Hüseynəm. Həmid ibn-i Müslim deyir ki, İmam Hüseyn əleyhissalam Əbəlfəzin yanına gələndə gördüm ağa İmam Hüseyn əleyhissalam əyildi yerdən nəsə götürdü, öpdü, qoydu gözləri üstə. Bir neçə addım atlayıb bir dənə də götürdü, öpdü, qoydu gözü üstə. Dedim, ya Hüseyn, bildik ki, Əbəlfəzin kəsilən əlləridir. İndi İmam Hüseyn əleyhissalam gəlib, bu günləri bir tarixdə görmüşəm, deyir, Həzrəti Əbəlfəzin bədəninin hansı yerinə ox dəyib, əyilib onu öpür. Nizə dəyən yeri öpür, qılınc dəyən yeri öpür, ox dəyən yerləri öpür. Üzündən tozu silir, qanı silir. Qardaş qardaşı son nəfəsdə necə nəvaziş eləyər, o cür nəvaziş eləyir. Mən bir alimdən eşitdim, deyir ki, deyirlər İmam Həsən əleyhissalam can verəndə İmam Hüseynə dedi ki, qardaş, əlimi möhkəm sıx cinən. Çünki deyirlər qardaşın əli qardaş əlində yaxşı can verər, rahat can verər. İmam Hüseyn əleyhissalam qardaş qardaş can verəndə neyniyər onu elədi. Ancaq bircə Əbəlfəzin əllərini sıxa bilmədi. Onu eləyə bilmədi. İndi Həzrət Əbəlfəzin başın İmam Hüseyn əleyhissalam qoyur dizi üstə, ağa qoyur yerə. Üç dəfə təkrarlanandan sonra İmam Hüseyn əleyhissalam deyir ki, Əbəlfəz, mən istəyirəm başımı dizim üstə qoyasan. Niyə yerə qoyursan? Deyir, qardaş, əgər sən, mən başımı sənin dizivə qoyub can versəm, birazdan sən kimin dizi üstə can verərsən, istiqumlar üstə can verərsən. İmam Hüseyn əleyhissalam Həzrət Əbəlfəzi götürüb istəyir gətirsin xeymiyə, deyir İmam Həzrət Əbəlfəz bir dəfə də gözünü açdı, sol gözünü açdı, dedi, qardaş Hüseyn, qulaq as bu sözə, qulaq as, hamımız ağlayacaq, qulaq as, dedi, qardaş Hüseyn,
məni hara aparırsan? Dedi, xeymi aparıram. Dedi, bi haqqi cəddikə Rəsulullah, sənə onu verirəm cəddün Rəsulullahı, aparma məni xeymi. Niyə Əbəlfəz? Deyir, çünki mən gələndə Səkiniyə su söz verdim. Mən gələndə Səkiniyə su söz verdim. İlahi, heç kəsi xəcalət deyiləmə. Əbəlfəz xadirinə. Ona görə gətirmədi İmam Hüseyin Həzrəti Əbəlfəzi. Ona görə elə orada, Fərat kənarında qaldı Həzrəti Əbəlfəz. İndi İmam Hüseyin əleyhissalam gəlir xeyməyə. Həzrəti Zeynəb çıxdı. Hüseyin can, hani atam oğlu? Ummu Gülsüm deyir ki, hani Əbəlfəz? Səkinə deyir ki, əmim mənə su vermişdi, su söz vermişdi. Öz də əmimin xasiyyəti var, vədəsinə xilaf olmaz. İmam Hüseyin nə Zeynəbə cavab verdi, nə Ummu Gülsümə cavab verdi, nə Səkinəyə cavab verdi. Bilirsiniz neynədi? Bilirsiniz neynədi? Gəldi, Əbəlfəzin xeyməsini sütunun aşırdı. Yəni, daha bu xeymənin sahibi yoxdur. Xanım, hədisdə var, xanım Fatimə-i Zəhra qiyamət günü gələcək məhşərə, öz də belə gələcək, qulaq az. Deyir, sağ çiynində İmam Həsənin köynəyi olacaq, sol çiynində İmam Hüseynin qanlı köynəyi olacaq. Qarşısında xanım Fatimənin bir teşt olacaq, o sik dolan oğlu Möhsün də onun içərisində. Nida gələcək xanım Fatimiyə, bimə təşfəinə ya bintə Rəsulillah. Allahı kimə an verib ondan bağışlanmaq diləyəcəksən, şəfaat istəyəcəksən? Əmin oğlu Əlinin müsibətinə, xanım deyəcək yox. Qulaq az, İmam Hüseynin müsibətinə deyəcək yox. Möhsünüvün müsibətinə deyəcək yox. Bəs nə ilə şəfaat verirsən? Fatimə, deyir bu anda qara çadrasının altından iki kəsilmiş əl çıxardacaq xanım Fatimə. Başını aldım dizimin üstə, dedim can qardaş.